Sosial şəbəkələrdə Azərbaycan və Türkiyə bayraqlarının qırılaraq yerə atılmasını əks etdirən video yayılıb. Videonu çəkən şəxs iddia edir ki, hadisə Bərdə şəhərində baş verib. Şikayətçi bildirir ki, bayraqları Bərdənin icra başçısı qıraraq yerə atıb. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bax belə. Bax, Bərdənin icra başçısı, bax, qırıb bayraqları, bax, bu vəziyyətdə atıb yerə. Bax belə. Azərbaycan bayrağını, Türkiyənin bayrağını Bərdə rayonunun icra başçısı qırıb atıb yerə. Bax beləsinə, basıb köşündən qırıqlayıb atıb zibilliyə.